boylara geldim. Gözün aydın, gözün aydın. Ay güzel ana, otur. Gözünüz aydın olsun. Ne histi bu böyle? Niye böyle bir kefsiz? Beş hafta öyleyim, sevinirim. Heyecanlısınız. Neçe evladınız var? Üç. Kızı vermişsiniz? Bəli. Gedib. Bəli. İndi de oğlan evlenir. Bəli, böyük oğlum evlenir. Hə. Balaca neçə yaşı var? 24 yaşı. 10 da vaxtıdır. Bəli. Var mı gözaltı? Hələ bilmirəm, yox. Bilmirsiniz? Yox, yox. Bu kızı kim seçib gəl oğlan üçün? Özü. Özü bəyənib. Necə açıldı bəs sizə? Nə bilim, elə mən dedim, bu kızı alaq beləklə söz demədi, dedi olar. Ondan sonra istədi, aldıq iladəti. Belə. Hə, oğlun da həmişə yollardadır, rolu bərk olsun, sur yerisin inşallah. Necə de, narahat olursan hər gələndə? Hə. Bu de, indi Allah hamını qorusun, bizimkiləri də. Amin inşallah, amin. Evin təmirini oğlunuz eləyib? Bəli. Elə özümüz, ailəmizdə bir kə. O bəyənib amma, bütün stilləri o özü seçib. Bəyin zövqüdür bu ev. Hə, bəli. Bəs cehizləri seçəndə kimlərsə məsləhət verdi? Yox, özləri necə istədi? Qız özü. Qız özü seçib mebellər. Pərdələr də gəlinindi? Bəli. Pərdələr də gəlinindi. Onda qız evi imkanlıdır da, yaxşı cehiz verib. Hə, belə də. İmkanlı deyirlər. Hə, yaxşıdırlar, niyə? Bunların hamısını özləri alıblar da. Kredit nə? Yox, yox. Nəqdi? Hə. Belə də deyəndə dedim yəqin elə deyil də. Yaxşıdırlar onda. Sadə ailədirlər, deyilə. İndi deyin görün mənə. Bu gözəl belə divanda oturanda bir gəlin çayı arzulayırsınızmı? Bəli, niyə arzulamıram? Neçə illər? Oğlum demək 23 yaş olandan mən istəmişəm ki, evlənsin. Yəni, gəlini insan nə üçün arzulayır? Bir dənə onu mənə deyərdiniz də. Nə bilim, əsas övladın xoşbəxtliyinə görə ki, özünün ailəsi olsun. Bəli. Bəzən mənə sual verirlər ki, nəvə deyirlər, baladan şirindir. Mən hələ də o fikirdəyəm ki, baladan şirin heç nə yoxdur, heç kim ola bilməz. Bəli. Nəvə nə üçün əzizdir? Əgər sənin balanın canı yansa, sənin canın yanar. Nəvənə bir şey olsa, balanın canı yanasa, yenə sənin canın yanar. Demək ki, balana xatir hər şey şirindir. Mən də sizə arzu edirəm. Yaxşı, mən sizdən yaşlıca balaca da olsam, sizdən statusda biraz böyüyəm. Sizə sağ əlimi çəkirəm başınıza ki, tezliklə nənə olasınız inşallah. İndi mənə gəlininizi bir neçə cümlə ilə ifadə edin. Gəlinim sadə uşaqdır, mihribandır, gülər üzdür, görəsiz üzdür. Yaxşı da ürəyimizə yatır, elə ailəmizin, hamımızın, nişanlısının, hamının ürəyincə. Gözəl gəlin, gözəl xasiyyətdir, mihriban, yaxşı. Gözəl xasiyyət deyəndə, məsələn, kimin damarına bassan səsi çıxar da? Ümumiyyətlə deyirəm də, yəni ki, yaxşıdır. Mənə görə də, indi ki, mənə cürdür, nə bilim, mənə görə yaxşıdır, xoşum gəlir. Tərbiyəlidir, yaxşıdır. Gəlin qaynanan. Gözəl ailəsi var, hə. Atası, anası, onlar da yaxşıdır. Onlar külfətdir? Bəli. Neçə nəfərdilər? İki qız, bir oğlandı. Qızın birini köçürdü, ikincini mən almışam. Oğlu da balacadır hələ. Hə, Allah xoşbəxt eləsin. Yəni, belə başa düşdüyüm ki, narazılıq yoxdur. Yox, yox. Gözəl bir xoşbəxtlik, gözəl ailə arzulayırsınız. Gözəl də biz də arzulayırıq təbii ki. Mən içəri girdim cihizlərə baxanda gördüm ki, bu gəlin ailəsi tərəfindən sevilən qızdır, dəyərli tutulan qızdır və yəqin ki, siz də onu dəyərli tutarsınız. Bilmirsiniz, bu qapıların bu tutacaqlarına niyə qırmızı bağlayırlar toyda? Nə bilmə, adətdəndir də. Nə üçün adət olub? Nişan olanda bağlamış olun ki, qırmızı olsun. Nişandan qalıb bu vaxtda? Nişandan bu vaxtda? Nişandan qalıb o qırmızı? Açmamışam, nişanda bağlamış. Nişan haçan olub? Nişanı elə bil ki, dekabr ayında olub bunların nişanı. 6 ayda orada qalıb bu? Hə, açmır. Maşallah. Maşallah. Gəlinin cehizindən bir əşyə qırıldı. Məndən... Sınan qab olsun, orada qabdır, nə bilim. Bəli, məncə də qabdır da, bir aksesuardır. O otaqda çoxlu xanımlar var, onlar işiyə çıxdı. Biri belə, biri biraz ətli qanlı idi, o dəydi qırdı. Xaladır bəlkə, bəyən xalası. Bəyən xalasıdır. Mən əlimlə göstərməyim, gözümlə işarə eləyəcəm, bil kim qırıb, yaxşı? Yaxşı. Sonra mən satmam. Yaxşı. Yaxşı.
Bu gedəndə xalası. 4-5 dənə xalası var. Neçə xalası? 5. Bəyin xalaları gəlsin.